Şanxay Əməkdaşlıq Təşkilatının Qazaxıstanda keçirilən tədbirində, sammitində İlham Əliyev iştirak eləyib, bizim hamımızı fakt qarşısında qoydu. Sürpriz bir bəyannamə imzalandı Çinlə. Azərbaycanda heç vaxt müzakirə olunmamış. Nə parlamentdə, nə Yeni Azərbaycan Partiyasında, nə cəmiyyətdə, heç yerdə müzakirə olunmamış. Birdən-birə bir bəyannamə çıxır ortalığa və biz fakt qarşısında qalırıq ki, Azərbaycan dövləti Çinlə strateji tərəfdaşdır. Heç kimlə məsləhətləşmədən, bir daha vurğulayıram, heç bir sosial sifariş olmadan İlham Əliyev tək başına belə bir qərarı verib dövlətin strateji seçimini eləyir. Artıq bu bir mənalı şəkildə sübut eləyir ki, Azərbaycanda bütün o kollegiallıq elementləri itib, hətta formal xarakterdə də qalmayıb. Hətta formal xarakterdə də. Mən bu barədə öz Facebook statusunda yazmışdım. Hətta real, gerçək şahların, kralların da bu qədər mütləq hakimiyyəti yox idi. Onların da bir məsləhətləşmə çevrələri var idi. Amma İlham Əliyev elə vəziyyət yaradıb ki, o nə Yeni Azərbaycan Partiyasının rəhbərliyi ilə heç nəyə məsləhətləşmir, onlar sadəcə tapşırıq yerinə yetirirlər. Nazirlər Kabinetindən ümumiyyətlə hamının gözü qarşısında, televiziya qarşısında dedi ki, burada heç kim siyasətlə məşğul olmasın, siyasətlə məşğul olmaq istəyənlər çıxıb geçsin. Deməli, ölkənin Nazirlər Kabinetində ümumiyyətlə siyasətlə məşğul olmaq qadağan edilib. Parlamentarizm də məhv edilib. Zaten əgər parlamentin bütün üzvləri bir nəfər tərəfindən seçilirsə, onların həddi nədir ki, həmin o bir nəfərin danışdıqlarını şübhə altına qoysunlar, onunla nədəsə razılaşmasınlar. Beləliklə, tam olaraq bir tək adam hakimiyyəti Azərbaycanda formalaşır. Bax, bu sazişin imzalanmasının, bu şəkildə sürpriz imzalanmasının, yəni heç yerdə, heç bir anons edilmədən, müzakirə edilmədən, xalqın mövqeyi yoxlanılmadan belə bir sazişin imzalanması bu onu göstərdi ki, həqiqətən də Azərbaycanda hal-hazırda İlham Əliyev əlinə toplayıb qeyri-məhdud səlahiyyətlər, bir daha vurğulayıram ki, hətta rəsmən kralların, şahların da heç bu qədər mütləq hakimiyyəti yox idi. Belə bir Azərbaycanda vəziyyət formalaşıb, xalqımız bunun fərqində olmalıdır. Çünki bilirsiniz, bu mütləq hakimiyyət ölkəni idarə edənlərə şans verir ki, İstədikləri xalqın nəzərində absurd olan, xalqın istəmədiyi qərarları qəbul etsinlər. Misal üçün, indi Çinlə biz olduq strateji tərəfdaş, heç kimdən də heç nə soruşulmadı. Azərbaycan xalqı necə təsir edə bilir bu qərara? Yox, yoxdur belə mexanizm. İndi birdən sabahları istədi, analoji bir bəyanatı Şimali Koreyələ imzaladı. Biz nəsə dəyişə biləcəyik orada, mexanizmlər yoxdur. Azərbaycan iqtidarına təsir eləmək mexanizmləri yoxdur. Sabahları birisi gün istədi belə bir açıq bəyanatı Kuba ilə, Eritri ilə, Myanmar ilə, nə bilim, bütün o diktatorlarla bir yerdə belə bir bəyanatlar imzaladı. Azərbaycan xalqının hansısa bir formada mexanizmi varmı təsir eləməyə? Yoxdur. Əziz həmvətənlər, situasiyanın nə qədər ciddi olduğunun biz hamımız fərqində olmalıyıq. Hələ də, bir çox bizim həmvətənlərimiz o ötən əsrin 90-cı illərinin ruhunda ilişib qalıblar. Elə bilirlər ki, burada bir azad ya da yarım azad ölkədir, iqtidar müxalifət münasibətlərindən danışırlar, müxalifətin nəyəsə təsirindən danışırlar. Xeyr, əziz həmvətənlər, Azərbaycanda bir mənalı şəkildə sərt tək adam hakimiyyəti. Artıq bu avtoritarizm də deyil. Bu artıq mütləq bir hakimiyyətdir. Belə bir hakimiyyət formalaşıb və belə hakimiyyət də səhvlər eləyə-eləyə gedəcək. Mümkün deyil ki, bir adam, nə olsun ki, hər dəfə təkrarlayır və dedikcə də inanır İlham Əliyev ki, nəyi, nə vaxt, necə eləməyi o bilir. Elə deyil, heç kəs onu bilə bilməz. Dünyada elə adamlar yoxdur ki, o hər şeyi bilsin. Deməli, səhv ola davam edəcək. Bundan sonra da səhv qərarlar veriləcək və Azərbaycan xalqının bu səhv qərarlara təsir eləmək imkanı yoxdur. Mən bilirəm ki, Azərbaycan xalqının böyük əksəriyyəti Azərbaycanı müasir, dünyəvi hüquqi dövlət kimi görmək istəyir. Baxın, indi bizim strateji tərəfdaş olduğumuz Çinin, Çin necə idarə olunur? Tək Komünist Partiyası tərəfindən, totalitar idarə etmədir. Biz tanışıq mı belə bir idarə etmə ilə? Bəli, Sovet İttifaqında da buna bənzər idarə etmə vardır. İndi Çin iqtisadi fəaliyyətdə azadlıq verir, amma siyasi idarə etmə Komünist Partiyasının tam monopoliyasındadır. Heç bir çox partiyalılıq yoxdur, heç bir rəqabətli seçki yoxdur və s. və ilaxır. Bizə bu lazımdır mı? Biz nəyə görə bu boyda dünyada, bu qədər demokratik ölkələrin arasında məhz totalitar idarə etmə olan ölkəni özümüzə strateji tərəfdaş keçiririk? Nəyə görə biz bu boyda dünyanın içində işğalçı,
Azərbaycanı vaxtilə müstəmləkə əsarətində saxlamış, Xocalı soyqırımının törədilməsinə kömək etmiş, 20 yanvarda Bakını növbəti dəfə işğal etmiş, Rusiyanı özümüzə müttəfiq seçmişik və İlham Əliyev də indi fəxrlə deyir ki, Azərbaycanda 1 milyon şagird rus dilini öyrənir. Nəyə görə? Rus dilini öyrənib 1 milyon şagird çoxmu irəliyə gedəcək? Bugün dünyanın elm, texnologiya mərkəzi haradadır? Qərbdədir. Kapital, sərmayə mərkəzi haradadır? Qərbdədir. Hərbi qüdrəti haradadır? Diplomatik qüdrəti haradadır? ABŞ-da, Avropa İttifaqındadır. O zaman dünyanın ən qabaqcıl universitetləri haradadır? Əlbəttə, yenə də istəyirsiniz ilk 10-luğu götürün, istəyirsiniz ilk 100-liyi götürün, ilk 500-liyi götürün, ilk 1000-liyi götürün. Hamısı qərbdədir. O zaman Azərbaycan nəyə görə aparılıb? Azərbaycana indiyə qədər bu qədər zülümlər etmiş və potensial olaraq gücü çatsa sabahları işğal eləmək haqqında Azərbaycanı düşünən bir qüvvəyə, bir dövlətə müttəfiq olmalıdır. Yalnız bir səbəb var. İlham Əliyevin hakimiyyət maraqları. İlham Əliyev artıq bir müddətdir ki, məqsəd yönlü bir siyasət aparır. Dünyanın hər yerində avtoritar rejimlərin bir araya gəlib, bir internasionalda, mən obrazı deyirəm əlbəttə ki, bir klubda birləşməsinə öz tövbəsini verməyə çalışır. Bu məqsədlə Afrika ölkələrindən, nə bilim o, Kongodan, Eritriyadan, Cibutidən axtarıb toplayıb, onlardan qeyri-demokratik rejimlər tapılır. O qoşulmayanlar hərəkatındakı avtoritar rejimlərlə, Venezuela başda olmaqla, onlarla xüsusi dostluqları qurur. Deməli, harada avtoritar rejim varsa, nə bilim, dünyanın o başında, Vietnamda, Laosda, harada tapırsa bir avtoritar rejim, onlarla xüsusi münasibətlər qurur, Kubada. Bütün bunların hamısında İlham Əliyev məqsədli şəkildə iştirak edir. Yəni, burada söhbət təkcə Putinin istəyi ilə, Rusiyanın istəyi ilə hansısa siyasətin aparılmasına getmir. O da var. Artıq bunu özü də etiraf elədi İlham Əliyev ki, Azərbaycan bir mənalı şəkildə 2 ildən artıqdır ki, müttəfiqlik siyasəti aparır Rusiya ilə və bütün məsələləri onunla razılaşdırır. Bunu özü dedi. Demək olar ki, hər ay görüşürlər Putinlə. Təsəvvür eləyin, başqa kiminlə bu tezliklə görüşür İlham Əliyev? Amma tək bu deyil. Burada İlham Əliyevin özünün şəxsən marağı var. Dünyanın avtoritar rejimləri birləşsin və xalqların hüquq və azadlıqlarının təmin edilməsinə birlikdə imkan verməsinlər. Baxın, keçən dəfə biz danışmışdıq ki, dünya elan olunmamış bir 3-cü dünya savaşı içindədir. Bu savaş əvvəlkilərə bənzəmir. Hər tərəfdə onlarla dövlət, toplan, tüfənglə bir-birərini qırmır. Bu dəfə döyüş meydanı hələlik konkret məhdud Ukrayna ərazisidir, amma hibrid müharibə gedir. Bu müharibənin içində sabotaj var, ideoloji savaş var, bu müharibənin içərisində sanksiyalar var, bu müharibənin içərisində təkləmələr var, siyasi təcrid var, texnoloji olaraq bir-birini inkişafdan saxlamaq var. Bunların hamısı bir yerdə, bax, bu hibrid müharibənin bir məqsədi var. Dünya düzəni necə qurulmalıdır? ABŞ, Avropa Birliyi və demokratik ölkələr, kitəsindən asılı olmayaraq, yəni Latin Amerikasının demokratik ölkələri, Afrikanın demokratik ölkələri, tutaq ki, Yaponiya, Cənubi Koreya başda olmalı, Asiyanın demokratik ölkələri, bütün bu demokratik ölkələr hamısı deyirlər ki, hüquqla idarə olunmalıyıq. O cümlədən, dövlətlərin ərazi bütövlüyü prinsipi ilə idarə olunmalıyıq. Güclünün gücü çatanı basıb yeyə biləcəyi cəngəllik qanunlarına yox deyirik. Hansına ki, Rusiya həyata keçirdir. Baxın, indi Ukraynanı gedib 5 vilayətini işğal edir. Əgər bu 5 vilayətə onun işğalına imkan verilsə, hələ başlayanda əməliyyətə hamısını işğal eləmək istəyirdi. Amma indi bir balaca Ukraynanın 2 yarımlıq sərt müqavimətindən sonra Putinin son dırnaqarası sülh təşəbbüsündə həmin bu 5 vilayətin Rusiyaya birləşdirilməsindən gedir söhbət. Yaxşı, əgər bu olarsa, niyə eyni şeyi Belarusda eləmək olmaz, Qazaxıstanda, Azərbaycanda, Gürcüstanda başqa yerdə eləmək olmaz? Elə deyilmi? Deməli, burada üz-üzə gələn iki tərəfin biri deyir ki, güclünün qanunu, seçilməyənlərin və hakimiyyəti zəbt edənlərin qanunu, o biri tərəf deyir ki, dövlətlərin suverenliyi və müstəqilliyi, ərazi bütövlüyü, baxın, ən çox tarixi torpaqlarını itirən Almaniyada bu işin başındadır ki, ərazi bütövlüyü toxunulmazdır. Baxın, neçə ölkəyə tarixi Alman torpaqlarından pay veriblər. Amma Almaniya deyir ki, biz 2-ci Dünya Savaşından sonra yığışdıq, BMT-ni yaradıb,
bir dünyada bir qayda qoyduq. Ki heç kim biri digərinin sərhədlərini pozmayacaq. Güclü gücsüzü işğal etməyəcək. Mən də razı, hamı da razı olsun. Təbii ki, bu prosesin başında ABŞ dayanır. Amma bütün demokratik ölkələr bu idarə etmə qaydasını tətbiq edir. Və o cümlədən deyirlər ki, bütün dövlətlərin hakimiyyəti qanunla məhdudlaşdırılmalıdır. Yəni təkcə beynəlxalq hüquq yox, ölkə qanunvericiliyi nə ilə məhdudlaşmalıdır? Müstəqil məhkəmə olmalıdır, seçki olmalıdır, seçki yolu hakimiyyətlər dəyişməlidir, işgəncə olmamalıdır, sifarişli həbslər olmamalıdır. Amma bu tərəfdə olan bu diktator klubunda olanlar nə deyirlər? Bunlar deyirlər ki, bilirsiniz nə var? Nəyi, nə vaxt, necə eləməyi biz bilirik. Tuturuqsa yaxşı eləyirik, işgəncə veririksə yaxşı eləyirik, öldürtdürürüksə deməli biz bilirik nə eləmək lazımdır. Heç kim bizim işimizə qarışmasın. Baxın, bizim xalqımız bu prosesdə kənarda durub baxmalı deyil. Əzizən vətənlər, bu işin bizə dəxli yoxdur kimi, bu böyük siyasətdir, bizə nə var? Burada Çinlə ABŞ nə edəcək, Rusiyadan Avropa Birliyi nə edəcək, bizə nə var bundan? Bu yanaşma bizi məhvə aparar. Bizim taleyimiz də həll olur. Bütün dünyanın taleyi həll olur. Bizim taleyimiz bir mənalı həll olunur. Çünki bu savaşın getdiyi o episentrin yanındayıq biz. Çünki savaş baş verir Rusiyanın ətrafında. Açıq, qaynar hissəsi Ukrayna çöllərində gedir bu savaşın. Amma bütövlükdə Rusiyanın ətrafında cərəyan edir bu qlobal hadisə. Biz də o sərhədlərdəyik və deməli bizi də əhatə edir bu risklər. Siz xatırlayın, bunu heç vaxt unutmayın. Ukrayna ilə savaşın ilk aylarında neçə dəfə Bakıya taktiki nüvə bombası atmaqla, İskəndər raketləri atmaqla bizi təhdid eləmişdilər. Yadınızdan çıxıbmı? Çıxarmayın bunları yadınızdan. Beləliklə, əziz həmvətənlər, dünyada belə bir indi ciddi qlobal qarşıdurma gedir. Bir tərəfdə hüquqdan, insan haqlarından, demokratiyadan, xalqların seçdiyi və dəyişə biləcəyi hökumətlərdən yana olan tərəf var. O bir tərəfdə isə xalqlarına zülm edən, xalqlarının varidatını mənimsəyən, oğurlayan və xalqlarına istədiyi zülmü etməyi müstəqillik və suverenlik kimi təqdim edən avtoritar, totalitar dövlətlərin başçılarının diktatorlar klubu adlandıra biləcəyimiz bir klubu var. İndi çox təəssüf ki, bu bölgüdə çox təəssüf ki, İlham Əliyev hər fürsətdə məhz Çin kimi, Rusiya kimi, Belarus kimi, digər avtoritar rejimlərlə ittifaqı dərinləşdirir. Baxın, bu günlərdə Azərbaycan hərbçiləri, bizim o müqəddəs hərbçilərimiz, Azərbaycana zəfər qazandırmış hərbçilərimiz Belarus diktatorunun keçirdiyi paradda iştirak edirlər. Onları başa düşürəm, onların nə çarəsi var ki, onlara əmrə tabidirlər, hərbçidirlər. Amma nəyə görə Azərbaycan bugün bütün dünyanın təcrid elədiyi 1400 nəfər siyasi məhbus olan və 1000-dən artıq sanksiyaya məruz qalmış Belarusun müttəfiqi olmalıdır. Rusiyanın müttəfiqi olmalıdır. İndi də Çinin strateji tərəfdaşı olmalıdır. Bu, Azərbaycanın inkişafının qarşısını almaq cəhdidir. Bu, dünyada avtoritar liderlərin klubunu yaradıb xalqların qarşısına səs çəkmək. Birləşib, avtoritar liderlərlə birləşib, xalqları bundan sonra da əsarətdə saxlamaq cəhdləridir. Və çox təəssüf ki, Azərbaycan dövlət başçısı bu prosesin içindədir. Ona görə də biz bilməliyik ki, baş verən proses bizim taleyimizi birbaşa etkiləyir. Baxın, qonşuluğumuza. Mən biraz əvvəl sosial-iqtisadi vəziyyətdən danışanda Ermənistanın, Gürcistanın bizim nə qədər qabaqda olduqlarından danışdım. Mən sadəcə orta aylıq əmək haqqından danışdım. Çünki bu ən önəmli yəqin ki, kriteriyadır iqtisadi vəziyyəti qiymətləndirmək üçün. Amma pensiya yaşına baxsaz, uşaq pulu məsələsinə baxsaz, müavinətlər məsələsinə baxsaz, vergilər, gömrük rüsumları məsələsinə baxsaz, cərimələr məsələsinə baxsaz, bütün iqtisadi azadlıq kriterilərinə baxsaz, onlar bizdən öndədirlər. Heç nələri yoxdur. Amma nələri var? Tam kamil olmasa da demokratiyalar var və Avropaya açılıblar, qərbə açılıblar. ABŞ-dan, Avropa İttifaqından yaxşı yardım alırlar. Həm sərmayə şəklində, həm kreditlər şəklində, həm də qrantlar şəklində dövlət olaraq milyardlarla yardım alırlar. Baxın, indi həmin bizim qonşularımız, biz tarixən Cənubi Qafqazın bir parçası olmuşuq. Tarixən, bütün zamanlarda biz Cənubi Qafqazın bir parçası olmuşuq. İndi İlham Əliyev subyektiv mülahizələrlə Azərbaycandakı rejim son dərəcə qeyri-demokratik olduğuna görə, hakimiyyət pərəst, vəzifə pərəst olduğuna görə, öz şəxsi və ailə hakimiyyətləri marağı naminə
Azərbaycanı öz geopolitik mövqeyindən qoparır. Bizim mərkəzi Asiyaya zorla calaq eləyirlər. Biz Azərbaycan xalqının susqun razılığı ilə bizim gözümüzün qabağında bizim siyasi seçimimizi dəyişirlər. Bizim qurucu babalarımızın 106 il öncə qurduğu o demokratik cumhuriyyəti məhv eləyirlər. O cumhuriyyətdən artıq heç nə qalmayıb. Avropa seçimindən vaz keçirlər. Müasirləşmə şüarından vaz keçirlər. Orta əsrlərə xas avtoritar rejim yaradırlar və Gürcüstan da, Ermənistan da üz inkişafa doğru gedir. Demokratiyaya doğru gedir, Avropaya doğru gedir, daha çox təhlükəsizliyə və rifaha doğru gedir. Azərbaycanı Türkmənistanın, Əfqanistanın olduğu coğrafiya aparır İlham Əliyev. Və biz Azərbaycan xalqı təəssüf ki, öz güvənimizi itirmişik, sabaha ümidimizi itirmişik, biganə olmuşuq, gözümüzün qabağında oynanılan taleyimizə elə baxırıq ki, sanki bizim taleyimiz deyil. Bax, bu qədər bizim vəziyyətimiz acınacaqlıdır. Xüsusilə də Azərbaycan gənclərinin bu vəziyyətdən xəbərdar olmaları son dərəcə vacibdir və bu vəziyyətlə barışmamaları son dərəcə vacibdir. Bəli, Azərbaycandakı sərt avtoritarizm xalqımızın bir neçə nəslinin həyatını puç eləyib. Amma Azərbaycan gəncliyi imkan verməməlidir ki, onların da həyatı puç olsun. Onların Ermənistanda, Gürcüstanda yaşayan yaşıdları inkişaf eləyəcəklər. Yüksək təhsil əlçatan olacaq. Sosial müdafiə onlar üçün əlçatan olacaq. Gedib dünyanın elm, təhsil mərkəzlərində özünü realizə eləmək onlar üçün əlçatan olacaq. Amma bizi yönəldirlər Orta Asiya, bizi yönəldirlər totalitarizm və avtoritarizm mərkəzinə. Azərbaycan gəncliyi, hər bir azərbaycanlı bu məsələlərə biganə qalmamalıdır. Hamı başa düşməlidir ki, biz özümüzü aldatdıqca ki, güya biz siyasətə qarışmasaq, başımız salamat olacaq. Güya biz siyasətə qarışmayandan rahatca o bir tikə çörəyimizi tapacağıq, uşaqlarımızı rahat böyüyəcəyik, böyüdəcəyik və bütün o bəlalar bizdən yan keçəcək, özümüzü aldadırıq, yan keçməyəcək. Əgər bu indiki hüquqsuzluq şəraiti davam edəcəksə və Azərbaycanı bu Cənubi Qafqaz coğrafiyasından qopardıb mərkəzi asiyalaşdırmaq trendi davam edəcəksə, o zaman hamımıza növbə çatacaq. Bədbaxt olmanın, kasıb olmanın, işsiz olmanın, dövlət tərəfindən haqsızlığa və zülmə məruz qalmanın növbəsi hamımıza çatar bu halda.